Sen boşsuz. Aha, yine sen. Simiz müşteri. Gel başvan oynat. Aleyküm salam, otur cedi. He, ne yaxşı. 20 yana ve ne cedi demeyim. Eşini ne verersen verersen. Aa, ne yaxşı, onda gedik. Tərəsmirsən, bir dən çayım için çıxaq. Yaxşı, yaxşı, iç çıxaq. Bir dən almanı yiyim çıxaq, həzmə kömək edir. Ay bala, çıx çıxaq gedək də. Beyaqda oturub sənə gözləyirəm, Ciyarım yanır, aqa, ciyarım yanır. Tələsən yeri yoxdur sənə, bir dən suyum için çıxaq da olar. Tələsmirəm. Suyu və iç qutaq, gedək. İstəyirsən? Yo, yo, içmirəm. Akıda su gedək də. Beyaqdan ağzıma qələn edirsən. Gəh alma yiyirsən, gəh su içirsən. Belə şofer olar. Çıxırıq, çıxırıq, az qalıb. Adından dostumla şahmat oynuyordum. Sol mavis vəziyyətə. Bir dən tələsmirsən ki, bir dən mən xod tapım da buradan çıxmağa. Tələsmirsən? Şahmat oynuyorsunuz? Sən bir dən baxda gör, hara gedə bilərəm. Ağlar mənə. Mat olmuşsan, nə fikirləşirsən? Deməli, sağa gedə bilmir. Yuxarı futbolcu at qoyur. Sən at oyuncağın, su çıxar gedək də. Abi, səbrin olsun da. 5 dəqiqə göz, 5 dəqiqə tez. Nə olacaq 5 dəqiqə ilə? Nə xəbərdir? Gözürük də. Tələsən təndirə düşərik. Nə oldu? Niyə qışqırsan? Yatmışdım, oyatdın. Mən önüm bağışlayın. Krikə baxırdım, ona görə oyatdım sizi. Mən özüm də qorxdum, üzr istəyirəm. Mən önüm bağışlayın. Siz yatın. Yaxşı. Siz görürüm, hava çıxırıq. De, 15 dəqiqə, 15 dəqiqə çıxırıq. Tələsmirsiniz ki? Yo, yo, biraz xodunu azaldım. Yatmışdım. Gün kimi yuxu gördüm. Gecəniz xeyirə qarşı. Gecə xeyirə. Bütün nas. Sırrınımı çorra diye. Ala film ucuz otur evde bak da popcorn yeye. Sana lazımdı müşteri cizeliyirsen.